Baxaq, baxaq nə qərara gəldi. Amma bu kişi pis kişi deyil, həqiqətən. Zəhmətkeş kişidir. Gəlsə, mən səhə bu evə bıraxmayacağım, o bir günü. Gəlib 5-10 gün burada qalırım. Pıl qazanım, gedim qaynamın yanına, elə şey olmayacaq. Bana səhə burada deyirəm, bana neçə min insanların qabağında deyirəm mən. Şöştün mə? Nə zapret qoyacaq, dayaqın kəndə girməyə. Yox, evə deyir. Evə deyir, bura. Bu qərarım nədir? Gələcəm də bura, geçəcəm də. Nəsə gəlib bura geçəksən? Gecəsən, bura gəlməyəcəksən. Sən gecəsən, bura gəlməyəcəksən. Qoymazım sən bura girməyə. Məhkəmədə qərar verəcək ki, bura, bu evə sən də girmə. Qarar etdi. O qərar çıxa bilməz, onun burada özünün yaşamaq hüququ var. Mən biləm, bura hansı niyyətlə gəlib gedəcək də bu? Mən o gözəl biləm. Gəlib baxıb sındıracaq, pulları götürüb, nə niyə götürüb, çıxıb gedəcək. Eləyib də, eləyib, sən bilmirsən, kifanəyə qapısını nəyə sındırmışdın? Görmürsən, mən uğurduq eləyəndə. Subutum var. Onun qız dedi ki, ehtiyacım vardı, götürdüm. Neysə, ona gəlməyək. Qulaq az, qərarı qoy desin. Nədir düşüncən? Mən buradan geçsəm, gəlməsəm buraya, öləndə suya da gəlməyəcəm. Gəlməyək, sən kimi mən oğul azmıyor, sən anı ondudur, dədə ondudur, yer gedir yaşa olur, getməzsən biz onunla, yer gedir yaşa. Analıq da eləyədin, atalıq da eləyədin, mən bura gəlmirəm ki, niyə saxlamadın? Sən mənim nə düşman, sənin nə tər oldu dolanmadı, nə səbəbə dolanmadı? Hansı qonqorçuladır, hamısı savaşır. Sən oxşayır, niyə savaşmaqda? Ətxanasına gedmirsən, ət istəmirsən, ət verməyib, ətxanasını polisə vermişsən. Bu evi remont eləyən usta bazarda mənlə o günlərdə tanışam. Nə pılın vermişsən, özün də vermişsən, polisə 500 manat cərimə eləmişsən. Quzu polisə vermişsən Ruhəngizə, 104 içəri attırmışsan. Sən nəyə görə ərin verdin, qovalı çıxartdı? Sən nəyə görə ərin verdin, qovalı çıxartdı? Nəyə görə ərin verdin, qovalı çıxartdı? Mən əli, saxla, saxla, mən ərin verdin. Onun da onun ifadəsində o ər istəmir heç. Darıxma. O bayaq bir cümlə işlətdi. Dedi, atası da mənəm, anası da mənəm. O cümlə məncə bəhs eləyir ki, biz ona deməyək ki, sənin ərin anı. Yəni, gəl Adil bəy, kişi kimi danışaq, o cümləni dedi. Dedi, mən onun atasıyam, anasıyam. Deməcəyiz nədir? Qoy görə nə qərar verir, nə düşünürsən? Sən onun boşanandan sonra, sənlə boşanandan sonra... Qalırsan burada. Mən sənə bu evi bıraxmayacaq, bana mən sənə sözü deyirəm. Sabah sən o gəlin sənə boşanandan, mən sənə bu evi bıraxmayacaq. Nə bilirsən ki, boşanacaq? Əgər boşanma fikrim olsa, burada sözümü deyərəm, doktorum. Zavdı ilə süsüz, mən deyərəm, zavdı ilə süsüz. O şəkilləri, nişan şəkilləri, qapını bağlayırlar, pəncərədən olan otağına girirsən. Sən şortik ilə, maykə ilə, mənim qızımın yanında nə gəzirdin ki, o sənin üzü gözü cırırdı. Nə səbəbə, mənmiş otduğum yerdə üzümü gözümü cırmırlar. Mən qızım türmədə olsa, sən bilirsən, özü ölmüş bilir. Sən bilmirsən, sən o qızın Sən bazındı, o gəlin kim indi bə, sən gəlin dögür, məndən çıxıb e, sən familiyo daşır, o şəhər bu evdə dünyaya gəlib, mən evimdən bura gətirməyib e, sən bir il yarımda bir kişi kimi sualıma cavab ver, bir dəfə o uşağa uşaq yemək alıb gətirmirsən ki, bunlar uşağı acı, haçan, heç haçan. Sən deyəcək malı gətmişəm? Altında maşın, sən səlyana həkimsən, güya həkim demək olarsa, o uşağın sağlamlığını qorumusan, Buranın qazını kəsmirsən, gedib qonşudan peç alıblar, darıxma, deyən, gedib, olsun, gəlin gələrdə çox adam çox şey eləyir, sonraki günlərdən danışır. Qərarın nədir? Getmirsən, mən yenə də qızıma sahibəm, mən ölməmən qızıma aparmağa gəlmişəm, o mənim sözümə çoxdan baxmadı. Çünki üç yez nəsə gəlir, hüzür. Sənin belə anan var. Hüzür zamanı, sənə canım qurban, ürəyim partlayır, mən sözlərimi kimə deyim mən? Hüzür zamanı, aşağı evdə üç yez nə, üç qız, bir bı, bir qayın, arvadın neçəsiymiş bilmirəm rəhmətli gün. Bir gün qalıblar, ki hamı, bu da uşaq dizində, açıb beləyə bilmir, oturub dura bilmir. Axıra qızım birinə deyib ki, yuxarı evlər boşdur da, mən axı üfal eləyirəm, kişiləri çıxsın orada yatsın. Mən burada utanmam. Dədələrinə xəbər veriblər. Həmin o ruhəngiz dediyimiz qız pəncərə deyib, çıxardım bunları. Yeznələr yeriyib iki qardaşın üstünə, bunları döksünlər. Qızlar da qızımın üstə. Qız həmin mamidir. Şüşə nətə sındırıblar ki, şüşənin qırıntıları həmin o körpənin nə yaxşı tül atıbmış o bir çıxın. O qızı aparmağa gəlir. Mən gəlmişəm aparmağa. Nə düşünürsən? Gedirsən onunla yoxsa qalırsan burada? Gedirəm. Gedirsən. Çox gözəl. Gedirəm deyir, deyir, qaynanamla gedirəm, mən yaşayaram, qərarını verdi və deyir ki, mən atamı yox, qaynanamı seçirəm və qaynanamla da balalımı götürüb, arvadımı götürüb gedirəm.
kaynanamı seçirəm dedim. Mən yoldaşımı seçirəm. Yəni beləncə yatan yanda mən nə tər qalım? Yox, yan olmayana da belə qaynananın təklifini qəbul edirsən. Bu insan yəni üstümüze şər dətər. Nə şəkildədir son şər dətər. Səhər 2-dən adam örgədər, salar evə, deyər bu daha. Ərzə gedib yazdırır vəkillərə, ağzına, axılına nə gəldi, o da yazdırır. Gedir oğlun. Girsin, Allah şınavanda girsin. Nə deyirsən Nurlana, son olaraq? Necə? Gedirəm də, deyir, evi tərk edir. Gedirəm, gedir Allah şınavanda, bir də bura gəlməsin. Gedir, kişidir, gedir, kişi kimdə gəlsin, bura qayıtmasın. Ölmə deyəlməsin, istəmirəm. Səndən olan çətin gedir. Anasının, qəbir usta İli oldu getmedi, cuma akşamı oldu getmedi, 40 oldu getmedi. Anasının qəbrisinə gedib bir də ziyaret eləmədi. Ama onu eşitdim Nurlan, atandan yox. Ama dedi o anasının da məzarını ziyaret eləyə bilmir. Niyə gedib gələ bilmirsən, ziyaret eləmirsən? Amil müəllim, mən ancaq qazancım polislərdə, məhkəmədə. Bir 5 dəqiqə bu kəndin içində ananın məzarını ilində... Səliyənin Xıdırlı kəndində. Xıdırlı kəndi olsun da, yəni yolun qırağında olan bir kənddir də, olmuşam Xıdırlıda. Hətta kişimizi biz orada həll eləmişik cəmaatın işinə. Yəni sən bu ilində heç olmasa ad günündə, ölüm günündə ziyarət eləyə bilərdin. Əslində mən bunu sənə deyəcəkdim studiyada. Hər halda da söhbət açıldı deyirəm. Bax, bunlar hamısı bir günahdır. Deyilləməyə günah da Amil müəllim. Mən anamı çox istəyirdim, and olsun Allaha. Ona görə hər gün ilində də olsa gedib ziyarət edirsən. Yətər yedim, imkan vermir. Ağ əlindən qoluna yap, qəbirin üstünü hasarlayıb, qoymur Əlindən, səni getməyə. Hasarlayıb qəbirin üstü. Qəbirin üstünü bağlamayıb ki, məzarın üstünü bağlamayıb ki. Nəysə, Nurlan, qaynana qərarını verdi. Əfsanə gedirsən də sən də hər halda. Nədir son istəyin? Mən bu xaşımı görə çox üzr istəyirəm sizdən. Mən orada efirdə gördüm ki, siz hər bir işin üstünü açırsınız da. Mən bilmək istəyirəm ki, yəni yoldaşımla üzr istəyirəm, sizdən çox üzr istəyirəm. 3 ildir biz ailəliyik. Ya mən bilmək istəyirəm ki, mənim yoldaşım mənə yalan danışıb. Əgər yalan danışıbsa, mən onu da qəbul eləməyəcəm. Nəyə yalan danışıb? Yəni üzr istəyirəm də, yəni ailəsinə xəyanət eləyib eləməyib, onu bilmək istəyirəm. Bu? Bəli. Kimə xəyanət? Bu kimlə görüşə bilər ki? Bilmirəm də, yəni o mən elə bilirəm ki, eləyib. Nəyə görə onu düşünürsən ki, bu da təzə çıxıb? Nə adla düşünürsən, əfsanə olmaq? Ona görə ki, Amil müəllim, bu mənə tək atırdı gecə saat 9-a kimi, deyirdi ki, dükanın yanındayam, mən tək qalırdım uşaqla. Göndərirdim, məsələn, getsin yoldan nəsə alsın. Əfsanə, sənə bir söz deyim mi? Amma mən inanmıram, sənə bir söz deyəcəm, xətinə dəyməsin. Sən onsuz da birdən-birə qərar verən bir tipsən də, yəni qızsan, yaxşı mənada. Belə deyək də, birbaşa ürəyini işdirsən və qərar verən bir qızsan. Danışıqlardan bu iki gün ərzində bunu bilirəm. Diskinmisənsə Nurlandan, istəmirsənsə başqa bəhanə axtarma. Bax, diqqətlə qulağa bəlli deyirsən, hələ tələsmə. Əgər istəmirsənsə, əşi uşağımın atasıdır, bir yolda qalmışsan diskinmək, iyrənmək, belə deyək də, uzaq qalmaq, 5% da onun sənin üçün, 5% çox yox, etdiklərinə görə qalmışsan ki, yox, bu 5% bunu eləyib. 95% isə istəmirsənsə onu, yalanına bəhanələr lazım deyil. Üzünə deyir ki, mən həqiqətən səni istəmirəm, müəyyən addımlara görə dözdüm, artıq dözə bilmirəm, yoruldum. Azadsan. Yəni anan da artıq buradadır, sənə heç kim etsən deyə bilməz. Yalanına biz uşağa deməyəm, Nurlanın da üstündən. Bunu elə-belə söz üstündən deyirəm, inciməsin Nurlan. Nurlana Nurlan tipində bir qız lazım idi. Sənin tipində aktiv, hərəkətli lazım deyildi. Heç o qaynanəyə də belə kürəkən lazım deyildi. Hələ yaxşı ki, o deyir ki, Nurlana baxaram. Yəni qaynanayın yerdə mən olsam, Nurlanı deyinirəm. Götürərəm qızımı, gedərəm. Gördün nə dedi anan? Dedi, sərbəst ol. O bildi nə demək istəyirəm. Tutdu söhbətimi. Dedi, sərbəst ol. Amil müəllim, mən başa düşürəm. Yenə, sən gözəl bilirsən ki, bu səni aldatmayıb. Mən sənə tam səmimiyyətindən deyirəm. Sadəcə sən istəmirsən belə başa düşürəm onunla davam eləmək. Yox, mən ona şübhələnirəm. Şübhələnmişəm. Qızım, olar boş-boş şeylərdən. Mən yəni üzr istəyirəm. Mən o, yəni istəyib ailə qurmuşam da, ona ailə kimi qəbul eləmişəm. Yəni sakitliyinə görə, səmimiliyinə görə. Yəni bilmək istəyirəm ki, yəni bu insan sakit görsəndiki kimi olub həqiqətən. Mən yəni o sevib ailə qurmuşam da, ondan nə qədər olmaq, o mənə 3 il bir yerdə biz ailə olmuşuq. Yəni həqiqətən mənə Allah dostum, mən o heç vaxt bağışlamaram. Yox, aldatmayıbsa qəbul eləyərəm. Düzgün fikirdə deyirsən, amma onun bir imzası Dabrosu Ruslar demişəm. Mənə bəsdir ki, mən onun hətta yazışmasını, danışmağın, sildiklərini belə çıxarda bilərəm. Amma mən düşünürəm ki, sənə bir söz deyim ki, mən adım kimi əminəm ki, onda o hərəkət yox. Sadəcə sən istəmirsən. Sən qorxursan bunu etiraf eləməyə. Məncə sən düşün. Mən sizi dəvət eləyəcəm gələn həftə. İkiniz də psixoloqa təmənnasız. Amma indi gedirsən mi anamla? Bəli, mən gedirəm. Nurlan, sən də gedirsən də? Bəli.
Nurlan da qərarın verdi, Arifə xanım, gedir sizinlə. Bəli, yani, mən balalarıma sahib çıxıram, ölənə qədər. Kürəkənim də bu onun üçün. Bəli, kürəkənim də orada olmaq şərti ilə. Mən onları heç vaxt ayırmaq fikrində olmamışam. Nə də olmaq fikrim yoxdur. Gələcəkdə də Allah eləməsin. Əgər özləri seçim eləyərsə, o mənlik ola bilsin, dünyamı dəyişərəm. O gələcəyin işidir. Ayrılarlar İndi da. Hal-hazırdakı bab bu işin ortasında olan müddətə bu bab belə palajenli də mən evladlarıma sahib çıxıram. Çünki elə bir atanın himayəsində mən nəinki onun üç qızımı rəva görmürəm. Çünki oğluna qiymət verməyən, hörmət eləməyən, oğlunun qayğısını çəkməyən Yad qızının gəlinim deyib onun qayğısını çəkə bilərmi? Ona ürəkdən inanmaq olar. Evə bəzən qonaq gələndə təzə gəlini ustula bizdə elədir, kənd yeridir. Quxunadan gəlin çıxmır, çayı oğul aparır, özüm aparıram. Yəni, çətin olmayacaq mı Nurlanda gitmək? Bütün çətinliklərə mən sinəmi gəlirəm. İstəyirsiniz mi özünüz? Özüm hər də oldu işləyirəm. Yəni, çörəksiz qalım. Halal çörək incələr üzülməz, halal çörəkmi yiyən adamam, mənim heç nədən narazıçılığım yoxdur, bir dənə narahatçılığım mənim bu qızımdır. Bu qızım yanımda olsa, mən öləndə də rahat ölərəm. Aydın, əşyaları yığır, gedir qaynanasın. Gedir, Allah istəyir, gedir gitsin. Mən məhkəmədə Nurlan evdən çıxartmaq, özü o gözəl bilirsiniz. Mən də çıxartmıram, özü bilər, könüllüdür. Gedir gitsin, getmir qalır qalsın. Ancaq sabah ikinci dəfə o arvad onun başını vurub əzəndə üstümə qayıdıb gələndə onda deyəcək kimi öz peşim olacaq. Səncə yola getməyəcəklər? Getmir, xeyr getməyəcəklər. Heç evisində... Probleminiz sırf gəlinlə oldu siz? Bəli, özü yaradı problemi başa düşdün, Amil müəllim. Özü yaradı problemi. Bəli, Adil bəy qəti şəkildə gəlini evdən çıxartmaq qərarına gəldi. Biz də bu söhbətləri elədik, artıq gecdir. Nurlan da qərarını verdi. Nurlan atasını deyil, məhz qaynanasını seçdi. Qaynana da elə-belə qaynanalardan deyir, işləyən, əzab geyiş, görünür, üzündən görünür, gerisi necə olacaq, Nurlana baxacaqmı? Mən Nurlana dedim Nurlan, bu, yəni qaynana, Arifə xanım, adil deyil sənin üçün ki, istədiyini edəsən. Yəni, bu sözümün də canı var, bir müddət sonra gələn verilişlərdə görəcəksiniz, biz həmin evdə də çəkiliş eləyəcəyik ki, görək vəziyyət nə yerdədir. Bu dəfə barışdırmadım, bu dəfə doğrudan özüm, Bu ailəni barışdırmaq istəmədim. Bəlkə də istəsəydim, eləyərdim. 2 il əvvəl də bu ailəni barışdırmışdım. Amma burada elə məsələlər oldu ki, mən onu kəsdim, efirdən çıxartdım. Ehtiyac yoxdur. Başqa verilişlərdə yenə də deyirəm, danışmaq aid haldır. Mən özümə sığışdırmıram, çünki insanlarla görüşürəm, danışıram. Mənim üçün çöldəki insanlar, tamaşaçılar çox önəmlidir. Həddindən artıq önəmlidir. Ona görə də gerisi Nurlana qalsın. Nurlan oğul idi, kifayət qədər yaşı var, ata idi. Qərarını özü verməli idi. Bilmirəm, indi siz deyin, düzgün qərar oldu, yoxsa yox, səhv addım atdı, yoxsa atmadı. Bu, siz tamaşaçıların ixtiyarına buraxıram, bax, bu sualını.